بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، عزيز المسلمانlar، hamınıza eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. İmam İbn Rəcəb rahimehullahın 40 hadis kitabına əlavə etdiyi hədislərin şərhini davam edirik. 44-cü hədisin şərhi. Ayşə radiyallahu anhə rəvayət etmişdir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir: qan qohumlarına haram buyurulan şeylər, süd qohumlarına da haram buyurulmuşdur. Bu hədisi İmam Buxari və Müslim rahiməhumullah öz səhihlərində rəvayət etmişlər. Bu hədis dəlildir ki, oğlan uşaqlarına süd vermiş qadınlar və onların qızları o uşaqlara məhrəm sayılır. Ənisa surəsinin 23-cü ayəsi də buna dəlildir. Həmin ayədə Uca Allah kişilərə süd anaları və süd bacıları ilə evlənməyi haram buyurur. Demək, əgər bir qadın oğlan uşağına süd vermişdirsə, o qadın onun süd anası, qadının atası və babası onun süd babaları, anası və nənəsi də onun süd nənələri sayılır. Ha belə, qadının qardaşları onun süd dayıları, bazıları da onun süd xalaları sayılırlar. Həmçinin o qadının uşaqları istər bir kişidən, istər ayrı-ayrı kişilərdən olan ana bir, ata ayrı övladlar olsun, onlar da bu uşağın süd qardaş və bacıları sayılır. Uşağa süd vermiş qadının əri də bu uşağın süd atası, bu kişinin atası və babası o uşağın süd babaları, anası və nənəsi də onun süd nənələri sayılır. Həmçinin, o kişinin qardaşları uşağın süd əmiləri, bacıları da onun süd bibiləri sayılırlar. Həmçinin, o kişinin digər həyat yoldaşları bu uşağa məhrəm sayılır və o kişinin həmin qadınlardan olan övladları da bu uşağın süd qardaş və bacıları sayılırlar. Uşağa süd vermiş qadına qohum olan kişilərin uşağa məhrəm sayılmasına dair dəlil İmam Buxari rahiməhullahın rəvayət etdiyi hədisdir. Həmin hədistə xəbər verilir ki, Ayşə radiyallahu anhə demişdir: Hicab ayəsi nazil olduqdan sonra bir gün Əbul Qaysın qardaşı Əfləh evə daxil olmaq üçün izin istədi. Mən özü-özümə dedim: mən Peyğəmbər sallallahu aleyhi və sələmlə izin istəməyincə onu evə buraxmayacam. Çünki mənə Əbul Qaysın qardaşı yox, onun zövcəsi süd verib. Peyğəmbər sallallahu aleyhi və sələm mənim yanıma gəldikdə dedim: ya Rasulullah, Əbul Qaysın qardaşı Əfləh içəri girmək üçün izin istədi. Lakin mən sənin iznin olmadan onun içəri daxil olmasına razılıq vermədim. Peyğəmbər sallallahu aleyhi və sələm dedi: niyə ona izin vermədin ki? Bu ki sənin əmindir. Mən dedim: ya Rasulullah, axı mənə Əbul Qaysın qardaşı yox, onun zövcəsi süd verib. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu: burax onu gəlsin. Bu sənin əmindir, ay yazıq. Qeyd etmək lazımdır ki, qadın əmizdirdiyi uşağı 2 yaşına dək 5 dəfə və daha artıq əmizdirməlidir ki, bu uşaq ona məhrəm sayılsın. Belə ki, körpəni 5 dəfədən az əmizdirmək və bir də 2 yaşdan yuxarı uşağı əmizdirmək bu hökmə aid edilmir. O ki, qaldı İmam Müslimin səhihində rəvayət edilmiş Əbu Hüzeyfənin azad etdiyi köləsi Salimin əhvalatına, bu hökm yalnız Salimə məxsusdur və başqasına tətbiq edilmir. Əgər başqasına aid edilməsi caiz olmuş olsaydı, sonralar səhabələr bu hökmü tətbiq edərdilər.
Lakin onlar bunu heç vaxt tətbiq etməyiblər. Yeri gəlmişkən qeyd edək ki, İslam şəriyyətinə görə məhrəmlər iki qismə bölünür. Birincisi, ömürlük məhrəm olanlar. İkincisi, müəyyən vaxtda dək məhrəm sayılanlar. Ömürlük məhrəm sayılanların özləri də üç sinifə bölünür. Birincisi, nəsəbcə məhrəm sayılanlardır. Bunların da sayı 7-dir. Ən-Nisa surəsinin 23-cü ayəsində deyilir, sizə analarınız, qızlarınız, bacılarınız, bibiləriniz, xalalarınız, qardaş qızları və bacı qızları haram edildi. Burada analarınız deyildikdə həmçinin kişinin həm ata nənəsi, həm də ana nənəsi aid edilir. Yəni, şəriət insana anası və ya nənələri ilə evlənməyi haram etmişdi. Həmçiniz, qızlarınız deyildikdə, bura qız və ya oğul nəvələri də aid edilir. Yəni, kişiyə öz qızı ilə, abelə qızının və ya oğlunun qızları, yaxud onların nəvələri ilə evlənmək haram sayılır. Həmçinin, bacılarınız deyildikdə, buna həm doğma bacılar, həm də öcəv bacılar aid edilir. Yəni, kişiyə ata bir və ya ana bir bacıları ilə də evlənmək haramdır. Həmçinin, bibiləriniz deyildikdə, kişiyə nəinki öz bibisi ilə, hətta öz atasının yaxud öz babasının bibisi ilə, eləcə də anasının və ya nənəsinin bibisi ilə evlənmək haram edilmişdir. Xalalarınız deyildikdə də həmçinin, kişiyə öz atasının yaxud babasının xalası ilə, eləcə də anasının və ya nənəsinin xalası ilə evlənmək haram buyurulmuşdur. Həmçinin, qardaş qızları deyildikdə, buna həm doğma qardaşın, həm də öcək qardaşın qızları aid edilir. Üstəlik, bu qızların qızları da aid edilir. Yəni, kişiyə qardaşının qızları və ya onun qız nəvələri, hətta qız nəticələri ilə evlənmək haram sayılır. Eləcə də bacı qızları deyildikdə, buna həm doğma bacının, həm də öcək bacının qızları aid edilir. Üstəlik, bu qızların qızları da aid edilir. Yəni, kişiyə bacısının qızları və ya onun qız nəvələri, hətta qız nəticələri ilə evlənmək haram sayılır. Bir məsələni xüsusilə qeyd edək. Bayaq sadaladığımız məhrəmlər arasında nənələrin, hətta nənələrin bibiləri və xalaların olması sizi təəccübləndirməsin. İndikilərə bu qəribə gələ bilər. Lakin qədimdə insanlar qoca yaşında ikinci dəfə ailə qurduqda, kişinin birinci həyat yoldaşından olan oğlunun oğlu ilə ikinci həyat yoldaşından olan qızı həmyaşıd ola bilərdilər. Halbuki qız həmin oğlanın bibisi hesab edilirdi. Cahiliyyə dövründə belə evliliklərə rast gəlinirdi deyə, İslam dini bunu haram buyurdu. Ömürlük məhrəm sayılan ikinci sinif, şərh etdiyimiz hədisdə qeyd edilən əmizdirmə yolu ilə məhrəm olanlardır. Yəni, əgər qadın körpəyə 5 dəfədən artıq süd vermişdirsə, artıq həmin uşaq bu qadına məhrəm sayılır və artıq həmin oğlan uşağına bayaq sadaladığımız 7 sinif qadınların hamısı məhrəm sayılır. Yəni, onlarla evlənmək ömürlük olaraq ona haram sayılır. Ömürlük məhrəm sayılan 3-cü sinifə gəlincə, bunlar izdivacdan dolayı məhrəm sayılan qadınlardır. İndi sadalayacaqlarımız buna aiddir. Birincisi, atanın yaxud babanın zövcələridir. Yəni, kişiyə öz atasının və ya istər ata, istər ana babasının boşadığı zövcəsi ilə evlənmək haram sayılır. Bu xüsusda Ən-Nisa surəsinin 22-ci ayəsində deyilir, atalarınızın evlənmiş olduğu qadınlarla evlənməyin. İkincisi, oğulun, həmçinin istər oğul istərsə qız nəvəsinin və ya nəticəsinin zövcələridir. Bu xüsusda Ən-Nisa surəsinin 23-cü ayəsində deyilir,
sizə öz belinizdən gələn oğullarınızın arvadları ilə evlənmək haram buyurulmuşdur. Xüsusilə qeyd etmək lazımdır ki, kişi qadınla kəbin kəsdikdən sonra aralarında yaxınlıq olmasa belə, onu boşayarsa, o kişinin atasına və ya babasına həmin qadınla evlənmək ömürlük haram sayılır. Üçüncüsünə gəlincə, buna zövcənin anası, yəni qaynana, ha belə onun anası və hətta ata və ya ana nənəsi də aiddir. Bu xüsusda Ən-Nisa surəsinin 23-cü ayəsində deyilir. Sizə arvadlarınızın anaları ilə evlənmək haram edilmişdir. Burada da xüsusilə qeyd etmək lazımdır ki, kişi qadınla kəbin kəsdikdən sonra aralarında yaxınlıq olmasa belə, onu boşayarsa, bu qadının anası və nənələri həmin kişiyə ömürlük məhrəm sayılır. Dördüncüsü, ögey qızlar, ha belə, ögey oğulların və ya ögey qızların qızları, hətta onların qız nəvələri də buna aiddir. Bu xüsusda Ən-Nisa surəsinin 23-cü ayəsində deyilir, sizə yaxınlıq etdiyiniz qadınlarınızdan olan himayənizdəki ögey qızlarınızla evlənmək haram buyurulmuşdur. Yox, əgər o qadınlarla yaxınlıq etməmişsinizsə, onda onların qızları ilə evlənməyiniz sizə günah deyil. Ayədən aydın başa düşülür ki, kişinin kəbini altına aldığı, lakin yaxınlıq etmədən boşadığı qadının qızı və ya qız nəvələri ilə evlənməsi haram sayılmır. Yəni, artıq o qızlar ona naməhrəm sayılırlar. Bütün bu sadaladıqlarımız birinci qisim, yəni ömürlük məhrəm sayılanlara aid idi. İkinci qisim məhrəmlərə gəlincə, bunlar müəyyən vaxtda də məhrəm sayılan qadınlardır. Bunlara zövcənin bacısı, xalası və bibisi aiddir. Müvəqqəti məhrəm sayılmaları o deməkdir ki, kişi öz zövcəsini boşayana dək, yaxud ölüm onları ayırana dək, həmin qadının bacısı, xalası və bibisi ona məhrəm sayılır. Zövcəsinin boşadığı və ya zövcəsi vəfat etdiyi təqdirdə isə həmin qadınlardan istədiyi birisini ala bilər. Bu xüsusda Ən-Nisa surəsinin 23-cü ayəsində deyilir, sizə iki bacını birlikdə almaq haram edildi. Həmçinin İmam Buxarinin səhihində rəvayət edilmiş hədisdə Peyğəmbər s.ə.v. demişdir, qadını onun xalası və ya onun bibisi ilə birlikdə almaq qadağandır. Həmsinin, əri tərəfindən boşanmış və iddə müddətini gözləyən qadınları da bu qismə aid etmək olar. Belə olduğu halda, qadının iddəsi bitənə dək, onunla nikaha girmək və ya ona elçi göndərmək qadağandır. Sonda, hamımızın adından, Peyğəmbər s.ə.v-in bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Allahümmə ənfə'nə bimə əlləmtənə və əllimnə mə yənfə'nə və zidnə ilmə. Allahım, bizə öyrətdiklərin sayəsində bizə fayda ver. Fayda verəcək şeyləri bizə öyrət və bizim elmimizi artır. Subhanək Allahümmə və bihəmdik. Əşhədu ən lə iləhə illə ənt, əstəğfiruka, وأتوب إليك